Əziz həmvətənlər, mən sizi Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Novruz bayramı bizim milli bayramımızdır, milli sərvətimizdir. Əsrlər boyu Azərbaycan xalqı bu gözəl bayramı qeyd edir. Bu il koronavirusa görə kütləvi tədbirlərin keçirilməsi mümkün deyil. Əminəm ki, Azərbaycan xalqı bu vəziyyəti yaxşı anlayır və Azərbaycan dövləti tərəfindən görülən bütün tədbirlər xalqın sağlamlığını, ölkəmizin təhlükəsizliyini təmin etmək üçün atılır. Ona görə xahiş edirəm ki, hər bir vətəndaş öz məsuliyyətini dərk etsin, xüsusilə yaşlı nəslin nümayəndələrinə xüsusi diqqət göstərilməlidir. Yaşlı nəslin nümayəndələrinə Azərbaycan cəmiyyətində həmişə böyük hörmət göstərilir və mən bu mövzu ilə bağlı kifayət qədər geniş öz fikirlərimi bildirmişdim və bir də demək istəyirəm ki, bu bizim cəmiyyətimizin əsas sütunlarından biridir. Bizim ənənələrimiz, milli dəyərlərimiz, yaşlı nəslin nümayəndələrinə hörmət və diqqət bizim milli xüsusiyyətimizdir. Və biz bu dəyərləri bundan sonra da qorumalıyıq. Ancaq indiki şəraitdə yaşlı nəslin nümayəndələrinə xüsusi diqqət göstərilməlidir. Onlara hörmət dildə yox, sözdə yox, əməldə göstərilməlidir. Çünki bu xəstəliklə bağlı ən çətin fəsadlar məhz yaşlı nəslin nümayəndələrində müşahidə olunur. Və əminəm ki, biz birlikdə dünyanı bürümüş, bu pandemiya halına çevrilmiş xəstəliyə qarşı mübarizə aparacağıq və bu mübarizə öz nəticəsini verəcəkdir.